Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyədə baş verən dağıdıcı zəlzələrdən daha bir ailə həlak olub. 6 uşaqları olan Hüseyin Huyluoğlu və həyat yoldaşı Mərvə Huyluoğlu 5 övladları ilə birlikdə Hatay'dakı dağıntılar altında qalıblar. Sfera Nöqtaz xəbər verir ki, ailədən geriyə sadəcə 5 əmlərdən biri, Məhəmməd adlı körpə qalıb. Belə ki, 2020-ci ildə koronavirus epidemiyası səbəbiylə 5 əmlərdən biri Səudi Ərəbistanda tədris olan Huyluoğlu ailəsi Türkiyə gətirilmişdi. Lakin onlar qorxunç epidemiyadan qurtulmağa çalışarkən 3 il sonra övladları ilə birlikdə dağıntılar altında qalıblar.